Zaqatalada 72 yaşlı kişiyə çaqqal hücum edib. Hadisə rayonun Bəhmətli kəndində Mümtəzir Muradov ailəsinə məxsus qoyunları otaran zaman baş verib. Yaxınlıqdakı kolluq sahədən çıxaraq qoyunlara hücum edən yırtıcıların qarşısını almaq istəyən yaşlı kişi özü hücuma məruz qalıb. Nəticədə Çaqqal Muradovun hər iki aşağı ətrafına bir neçə yerdən xəsarət yetirib. Rayonun mərkəzi xəstəxanasına müraciət edən yaşlı kişiyə lazımı tibbi yardım göstərilib, quduzluq əleyhinə peyvənd vurulduqdan sonra ambulator müalicə almaq şərti ilə evə buraxılıb. Kolun arasında çaqqal çıxdı, qoyunlara hücum elədi. Mən də qoyunları ondan araladım. Ki hücum eləməsin, qoyunları qurtardım, mütəssib mən qoyunların qabağında dayanmışdım. Çaqqal qoyunlardan yaxınlaşa bilməyib mənim üstümə hücum elədi. O başladı mənim ayağımı dartışdırma. Əlimdə düzü heç nə yox idi, çubuqda yox idi. Təpiklə başladım özümü müdafiə eləməyə. Ayağımı dartışdırdı, elədi, yaraladı.